İskitərlərin yaratmış olduğu dövlət harda yerləşirdi? Birincisi onun yerin tabağı. İskitlərin yaratmış olduğu dövlət Qara dənizinin şimalında idi. Yəni yuxarı hissəsində idi. Və onların dövlətlərinin xəritəsini bir növ təsvir etməli olsak, təxminən bu formada bir onların xəritəsi var idi. İskitlər kimdir? Kimərskip saklar, bunlar kimdir və hardan gəlmişdilər bura? Onu birinci aydınlaşdıraq biz. Kimərskip sakların əvvəl yaşadığı region mərkəzi Asiya, Türkiystan idi. Yəni bu ərazilərdə yaşanmışdılar. Ondan sonra onlar köçüb gədillər Qara dənizin şimalına orta məskunlaşır. 7-ci əsrdə isə, məsələn, biz Manna mövzusunu keçəndə orada daha dərindən biləcəyik. 7-ci əsrdə onlar Manna hökumləri Axeylən vaxtında gəlib məskunlaşırlar Manna ilə Urartu arasında. Bu hissələrdə məskunlaşırlar. Yəni bu demək deyil ki, hamısı burdan köçür gəlir Qara dənizin şimalından, sonra Qara dənizin şimalından hamısı köçür gəlir. Bəlir. Yox. Yəni bir hissəsi Mərkəz Asiyadan bir hissəsi köçüb gəlir Qara dənizin şimalına. Qara dənizin şimalına gələn iskitlərdən bir hissəsi köçüb gəlir Ön Asiyaya, yəni bizlərə gəlirlər. Kimər, Skif, Sak padşahlığı var və iskit dövləti var. Bunlar ikisi fərqli-fərqli anlayışlardır. Biz tərəfdə yaranan, Manna ilə Urart arasında yaranan padşahlıqdır. Kimər, Skif, Sak padşahlığıdır. Qara dənizin şimalında yaranan iskit dövlətidir. Bu iki dövlət ə, müxtəlif dövrlərdə hakimiyyətdə olublar, müxtəlif dövrlərdə süquta uğrayıb. Məsələn, bizdəki iskitlər yarandı 7-ci əsrdə, 7-ci əsrin birinci yarısında, dağıldı Manna yəni ilə eyni vaxtda, yəni İrandan əvvəl 590-cı ildə. İskit dövləti isə Qara dənizin şimalındakı İskit dövləti isə yaranmağa təqribən 4-cü əsrdə. Yəni bizdəki İskitlərin dağılmasından hardasa 100 il sonra, daha doğrusu 200 il sonra hətta 200 il sonra Qara dənizin şimalında bir İskit dövləti meydana gələcək. Bu İskit dövlətinin paytaxtı Qırım yarımadasında yerləşən Neapol şəhəridir. Həmin bu iskitlər uzun müddət hakimiyyətdə olublar və dövrlərinin güclü imperiyalarla toquşublar. Bular dövlətlərini yaratmamışdan öncə 512-ci ildə Əhəmənlərlə toquşdular. İskitlər burada, Əhəmənlər burada. Həmin bu Əhəmənlər, yəni 1-ci dairənin vaxtında Yunan qəsqpçalq siyasətləri var idi. Onlar həm Yunan şəhərlərinə gedib çıxmaq istədilər və birinci dərəcə həm bu istiqamətdən, həm bu istiqamətdən artıq Qara dənizə tamamilə əhatə almaq istəyirdi. Və gəlib Qara dənizin şimalına keçəndə artıq burada İskitlərlə rastlaşdı. Lakin İskitləri İskitlər daryaya qalıb gələ bildilər hansı formada yandırılmış torpaq taktikası ilə. Tarixdə ilk dəfə İskitlər bu taktikadan istifadə etdilər. Yandırılmış tarpaq taktikası odur ki. Qoşun geri çəkilən zaman gələn düşmən qoşunun tutduğu ərazidə nələrdən isə bəhrələnməməyi üçün həmin yerlər hamısı məhv olunurdu. Yəni, eee, sular, quyular hamısı basdırılır, hamısı dağıdılır. Eee, düşmən qoşunun atlarının otlamaması üçün otlaqlar hamısı məhv olunur. Yəni həyati Nə varsa hamısı məhv olurdu. Düşmən qoşunu gələr, tutumcu bir şəhəri tutdu ama o şəhərdə qalmaq üçün heç bir şey yoxdur. Heç bir şey yoxdursa düşmən qoşunu artıq orada qala bilməyəcək də və nəticədə məğlub olub geri çəkiləcəkdi və iskitlər də bəli bu cür düşündülərlər kimi oldu. Dara gəldi, yəni nə qədər getdsə gördü ki, hər şey məhv olub burada. Burada qalmağın mənası yoxdur. Həmçinin ərzaq da artıq yoxdur bu ə, ərazilərdə. Ona görə də birinci dara iskitlər üzərindən geri çəkilməli oldu. İskitlərin toqquşduğu digər güclü ölkə Makedoniyadır. Makedoniya yerləşir Balkan yarımadasında. Makedoniyanın hökmdarı 2-ci Filip, e, məşhur İskəndərin atası 2-ci Filip. Ərdən əvvəl 339-da 339-cu ildə 2-ci e, Filiplə toqquşurlar və Bu döyüşdə iskitlər məğlub olurlar və iski tökündəri Atey adlı bir şəxs. Atey adlı şəxs Makedoniyalara döyüşdə öldürülür. 331-ci ildə isə, yəni bu döyüşdən təxminən 8 il sonra ikinci Filippo oğlan Makedoniya İskəndərin ordusu ilə döyüşürlər, amma bu döyüşdə iskitlər artıq Makedoniyaları məğlub edə bilirlər. Yəni bu döyüşdə İskəndərin ordusu məğlub olur. Bu İskit dövləti nəinki bizim yeradan əvvəl, hətta bizim İranında belə görünür. Bizim İran 3-cü əsrin 2-ci yarısına qədər yaşaya bilər bu İskit dövləti. Bizim İranın 2-ci əsri bu İskit dövləti üçün çiçəklənmə dövrü hesab olunur. Çiçəklənmə dövrüdür. Niyə çiçəklənmə dövrüdür? Çünki bu İskitlər Yunan şəhər dövlətlərini özlərinə tabe edirlər. Həm Qara dəniz sahilindəki hamsi Yunanların burada saldığı Pantikape, Olviya, Khersones kimi koloniyalar var idi. O koloniyalara ələ keçirdilər. Ümumiyyətlə əsas amil burada Yunan şəhər dövlətlərinin ələ keçirilməsidir. Çünki Yunan şəhər dövlətləri öz dövründə kifayət qədər sərvətə və ə, belə dəsə əlidəşli mövqeyə sahib idi. Ona görə də İskitlər buraları, buraları ələ keçirməylə kifayət qədər güc-qüvvə əldə edirlər. Bir müddət belə davam edir. Sonra Artıq xalqların böyük köçü dediyimiz hadisə başlama ərəfəsində də də Avropada müəyyən tayfalar çıxır. Həmin tayfalar artıq eee yer dəyişmə edidilər, özlərinə məskən axtarırlar və təbii ki, hərəkətli olan zaman müxtəlif tayfalar bir-birlərlə toqquşurdu. Və İsket də belə bir hadisənin qurbanı olur. Skandinaviadan gəlmə qotlar olur. Bu Qotlar gəlirlər artıq iskitlərlə toqquşurlar. Qotlar burada bölünür 2 hissəyə. Şərqə gedən qotlar Ostqot adlanır. Qərbə gedən qotlar Vestqot adlanır. Yəni ingilis dilində də qərb West-dir, şərq East-dır, Ost yəni fəqiqə formada tələffüz olur. Yəni Ostqot şərqə gedən qotlar, Vestqot qərbə gedən qotlar bu formada. Artıq bu Qotların bu qolu ilə iskitlər toqquşur və onlar iskitlərə qalıb gəlirlər və iskit dövlətinin varlığına bizim İranın 3-cü əsrin 2-ci yarısında son qoydur. Bu iskitlərinin siyasi eee o tarixi oldu. Onların ümumi təsəvvürat həyatına baxsaqsa, iskitlər əsasən əkinçilik, maldadlıq və sənətkarlığ edədiler, onların əsas e, peşələri. Ticarət apardıqları xalq isə əsasən yunandılar idi, çünki Ə, həmin o yunan koloniyaları, eee, əlidəşli bazarlar idi və həmin o iskitlər eee, əldə etdikləri taxılı və s. Ə. ümumiyyətlə əkinçili məhsullarını aparıb orada yunandılara satıb onun qarşılığında müəyyən özlərinə lazım olan məhsulları əldə ediblər. İskit mədəniyyətinin əsas nümayəndəsi kurqanlardır. Yəni isqitlərin məşhur olan bir dəfn formasıdır, qəbir formasıdır bu kurqanla və həmin dövrdən bugünkü günümüzə qədər kifayət qədər isqıt kurqanları gəlib çıxmışdır. İsqitlər Yunanlarla qonşu olduqlarına görə, Yunan mədəniyyətinin əsasında, Yunan mədəniyyətinin təsirindən məruz qalıblar və Yunan mədəniyyətinin təsirindən məruz qaldıqlarını ötürür, onların dini ümumiyyətlə çoxallahlıq, Yunanlar kimi, çoxallahlıq dininə istiqayət edirlər.